Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız hüquqşünas Aslan İsmayılovdur. Aslan bəy, xoş gəlmisiniz studiyamıza. Sağ olun. Aslan bəylə biz məhkəmə hüquq sistemindəki pozuntular barəsində, ümumiyyətlə məhkəmə hüquq sisteminin problemləri barəsində danışacağıq. Əsas problemlər nədir Aslan bəy? Kamran müəllim, problemləri bilməsi üçün bir qısaca bir giriş edeyim. Buyurun. Azərbaycanda bizdə yəni, üç hakimiyyət qolu var. İcra hakimiyyəti, qanunvericilik hakimiyyət, məhkəmə hakimiyyəti. Bəli. Və bu günlərin cəmiyyətdə olan həddən artıq narazılıq var. Və bir sual meydana çıxır. İcra hakimiyyətindən narazılıq ondan ibarət olmalıdır ki, bizim büdcənin xərclənməsi o yöndə deyil, biz daha yaxşı yaşamalıydıq, o yöndə yaşaya bilmirik. Qanunverici hakimiyyətinə irad olmalıdır, yəni vətəndaşların o narazı kütlənin ifadəsi olmalıdır ki, yaxşı qanunlar yoxdur, ona görə biz pis yaşayırıq. Və məhkəmə hakimiyyəti. Haqqın pozulub, ədalət yox deyəndə demək bu məhkəmə hakimiyyətindən əlaqədərdir. Bugün siz şikayətlərin ölkə üzrə sayını götürsəz, 90%-i ən azı götürürəm. Şikayət ondan ibarətdir ki, haqq ədalət yoxdur, haqqımız pozulur və haqqımızı qoruya bilmirik. Demək, üç hakimiyyət qolunun içində bu günlərim Azərbaycan üçün ən yararsızı məhkəmə hakimiyyətidir. Və başqa bir şey də deyim sizə. Normal cəmiyyət üçün, əgər məhkəmə hakimiyyəti varsa da, normaldır, müstəqildir, qanun əsasında qərar qəbul edirsə də, icra və qanunvericilik hakimiyyət hökmən qanuna uyğun hərəkət edib öz vəzifələrini layiqincə yerinə yetirməlidir. Azərbaycanın bədbəxtçiliyi ondan ibarətdir ki, illərdir hamı məhkəmə hakimiyyətindəki öz başlanıqlarla bağlı danışır, amma biz elə bilin ki, hədəfə məhkəmə hakimiyyəti gəlmir. Və bu günlərim hədəfə elə mən içi qarşıq deyək, polisi gətiririk, dövlət yol polisi ilə xüsusilə şikayət edirik, prokurorluqdan şikayət edirik, elə o Milli Təhlükəsizlik Nazirliyindən şikayət edirik. Hamdan şikayət edirik, amma bütün bunun bünövrəsində duran bu orqanları az qala hüququ pozmağa sövq edən məhkəmə hakimiyyətindən danışmırıq. Sadəcə bir şeydir. Bax, bu günlərin bütün Azərbaycan Milli Təhlükəsizlik Nazirliyində cinayətkar yuvanın olduğundan danışır. Və mətbuatda, o cümlədən bugünlərim hakimiyyət strukturlarında da Milli Təhlükəsizlik Nazirliyinin əməkdaşlarının zorla insanların əllərindən əmlaklarını alıb, özlərini isə qanunsuz həbs etdirdikləri barədə deyirlər. Bu qanunsuzluğu törətmiş Milli Təhlükəsizlik Nazirliyinin əməkdaşları hamısı həbsdədir. Amma bunların bu qanunsuzluğunu rəsmiləşdirən, qanuniləşdirən bir nəfər hakim, məhkəmə sədri cəza alıbdırmı? Yox. Və onlar öz həmin o aparat yenə işləyir. Artıq bu aparatdan icra hakimiyyəti də, qanunvericiliyi hakimiyyəti də, deyək o, prokurorluq, daxil işlər naziri də öz istədiyi kimi istifadə edirlər. Ona görə ki, bu sahədə işləyənlərin hamısı ifadə var ki, xırtdiyinə qədər zibilin içindədir. Mənim çox gözəl yadıma gəlir, 2005-ci ildə Azərbaycan Respublikası Prezidenti İlham Əliyev ilə görüşdə, görüşün əsas hissəsi məhkəmələrin rüsvay vəziyyətdə olduğu ilə bağlı idi. Və mən açıq demişdim ki, istənilən məhkəmə bu da qalvirxanadır. İstənilən məhkəmədə rüşvətin miqdarını, kimlər tərəfindən alınır, kimə verilir, hakimə nə qədər çatır, sədrə nə çatır bilmək üçün gedib məhkəmənin qabağında durub bir saat seyr etmək sizə kifayətdir ki, biləsiniz. Biləsiniz ki, Xətai rayonunda rüşvət vermək üçün orada sürücü var, sədrə çıxmaq üçün, onun əlindən çıxa bilərsiniz. Başqa rayonlarda hansı hakimlə kimə necə çıxılır? Bunu hamı bilir. Amma bunu dilə gətirən yoxdur. Mən bilirəm ki, onsuz da mənim ətrafımda necə deyirlər, həlqə daralır. Amma danışmamaq da mümkün deyil. 2005-ci il o görüşdən az sonra
Ali Məhkəmənin sədri Sudabə Həsənova vəzifədən azad edildi. Yerinə Ramiz Rzayev təyin olundu və Apellyasiya Məhkəməsinin hakimi Gülzar Rzayev azad olundu, yerinə İman Nağıyev təyin olundu. Və cəmiyyətdə, xüsusilə hüquqşünaslarda belə bir fikir formalaşdı ki, bu iki xanım bir-birindən intriqa aparırdı. İndi dəyişdi, yerinə kişilər gəldi, hər şey yaxşısına doğru dəyişəcək. Mən bu gün də həmin o görüşdə Südəbə Həsənova, Gülzar Rzayev haqqında dediklərimə görə peşmançılıq çəkirəm. Ona görə ki, mən təsəvvür eləmirdim ki, belələri gələr. Ramiz Rzayeva baxanda 10 dəfə Südəbə Həsənovanın ata-anasına rəhmət oxuyursan. Gülzar Rzayevaya baxanda, müqayisə eləyəndə İman Nağıyevlə 100 dəfə Gülzar Rzayevanın ata-anasına rəhmət oxuyursan. Yəni, bu biabırçılığa bir son qoyulmalıdır. Bir kimsənə bir soruşmalıdır ki, bax, bu alverxana nə üçündür? Özü də, məsələn, prezidenti tanıyanlar və ona münasibətdə səmmi olanlar bir şey bilməlidir. Ola bilsin, mən həmişə bunu demişim, yenə təşkil edəm. Məhkəmələr ola bilsin, baxdığı işlərin 1%-ində siyasi sifariş olur. 1%-ində. Amma 99% etdikləri qanunsuzluğu hamısı maddi barağa görə olur. Hamısı rüşvətə görə olur. Amma onun da hamısının adını soruşanda deyirlər, bizlik deyil. Hamısı yuxarıya göstərir. Sanki mənim indi sizə təqdim edəcəyim sıradan bir mülki işin arxasında da prezident olur. Amma o rüşvət alan hakim də kiməsə etibar eləməsə və yaxud da o rüşvət alan hakimin də arxasında kimlərsə dayanmasa, o boyda riski boynuna götürüb bunları etməz. Bax, ən azından çəkinəcəyə bir yer olmalıdır. Mən sizə bir şey deyim. Apellyasiya məhkəməsi, ümumiyyətlə istənilən məhkəmənin qapçısı, süpürgəçisi, icraçısı, hakimi sədrin göstərişi olmadan heç nə eləyə bilməz. Ona görə ki, bir gün artıq hamı başa düşdü ki, vətənə xəyanət eləyərsən, məsuliyyətdən qaçmaq olar. Amma o çirkini pula xəyanət edərsənsə də rüşvətə, məsuliyyətdən qaçmaq mümkün deyil. Hakim də bilir ki, deyək Xətai rayon məhkəməsinin hakimi, o bilir ki, sədrdən icazəsiz 5 manat alsa onun kökünü kəsərlər. Apellyasiya məhkəməsinin hakimi də bilir ki, İman Nağıyevdən icazəsiz 5 manat alsa kökünü kəsərlər. O cümlədən Ali Məhkəmə. Ramiz Rzayevin icazəsi olmadan kimsə də orada bir panaca qanunu yanından keçə bilməz və 5 manata gözün bucağı ilə də baxa bilməz. Hamısının başında duran məhkəmə sədrləridir və bunların da hamısının başında duran Ramiz Rzayevdir. Ona görə ki, son möhürünü vurub, bütün bu qanunsuzluqlara qanunu doy geydirən Ramiz Rzayevdir. Günlərim Azərbaycan məhkəmələrində, bəli, hakimlərin yükü çoxdur. İşlər əddən artıq çoxdur. Amma bunun kökündə duran nədir? Bunun kökündə duran odur ki, məsələn, heç bir normal ölkədə İlk məhkəmə instansiyanın, yəni rayon məhkəməsinin qərarının yüzündən də şikayət verilməz. Məsələn, Avropa Amerikada ilk məhkəmə qərarlarının bəlkə 1-2%-ndən şikayət verirlər. Onu görə ki, bilirlər ki, hakim qanunu qərar qəbul edir. 1-2% mübahisə olanda gedərlər apellyasiya, 1%-1%-i gedib ali məhkəməyə çıxar. Azərbaycan məhkəmələrində hakimlərin niyə çatışmamazlığı var? Ona görə yox ki, bunların Amerika Ali Məhkəməsinin haradasa da, səhv etmirəm, 11-12 hakimi var. Azərbaycan Ali Məhkəməsinin 100-ə yaxın hakimi var. Onunla bağlıdır ki, rayonlarda baxılan bütün işlər az qala, 100% gedir Ali Məhkəmə. Niyə? Ona görə ki, haqlı da, haqsız da bilir ki, gedib pulu verib, adamı tapsan istədiyin qərarı qəbul etdirmək olur. Yəni, məhkəmələrdən üsul kimi istifadə edilir. Bəli, bir mənalı sizə yenə deyirəm. Heç əndə də çəkinmirəm. Bu rüşvətxorluğun başında duran Ramiz Rzayev İman Nağıyevdir. Yəni, bunlar bunu rəsmiləşdirən və oradan öz paylarını alan, paylarını almayanda ləğv edib öz qərarlarını qəbul edən məhkəmə sistemi. Bunun arxasında dayanan məhkəmə sədirləridir ancaq, yoxsa sistemdir, nə düşünürsün? Yox, sistemdir əlbəttə ki. Sistemdir, ona görə ki, bu sistemə bu sərf edir. Amma bu sistem də bilməlidir ki, bu sistemin, deyək, içində olub, sonra həbsə düşənlər hamısı birinci məhkəmənin haqsızlığından şikayətlənir.
Bu sistemin icra hakimiyyəti üçün də deyək, qanunverici hakimiyyəti üçün də bugünün özündə də onlara lazımdır ki, ədalətli məhkəmə sistemi olsun. Ona görə ki, onların heç biri sığortalanmayıbdır ki, sabahlarım həmin o məhkəmələrə düşəcək. Ona görə ki, mən çox yaxşı tanıdığım, hörmət etdiyim bir şəxs həmişə mənə deyirdi ki, Azərbaycan bir kökəltmək kombinatıdır. Burada insanları kökəldir, sonra kəsirlər. Bugünə qədər son 15-20 ili ən yaş, o üzr istəyəm ifadəyə görə, xod yedənlər vəziyyəti hamısının bəlli oldu. Fərhəd Əliyev idi, Əlin Sanov idi, Eldar Mahmudov, Cahangir Hacıyev. Görürsünüz, indi Cahangir Hacıyev və onun dəstəsi olar da məhkəmənin qanunsuzluqlarını şikayətlənirlər. Ona görə bilin hakimiyyətdə olanlara səslənirəm ki, sizin özünüzə ədalətli məhkəmə sistemi lazımdır. Ona görə ki, mən bu barədə demişəm və bir daha deyirəm, Amerikanın iç xətlərində mən uçurdum. İndi yadımda da ya New York'dan Los Angeles'a, ya San Diego'ya, hansısa bir şəhərlərdən birinə. Orada bizə reklam bukleti payladılar. Reklam bukletində hansısa adanın reklamı gedirdi və orada üç cümlə var idi. Deyək, bu adaya gedin istirahətə. Sizi birinci ədalətli məhkəmə gözləyir. İkinci, sizə sərf edən vergi sistemi, üçüncü, siyasi stabillik. Yəni, ölkəyə insanları, investisiyanı, turistləri cəlb edən üç amil var. Bu üçünün içində birinci məhkəmədir. Mənim yanıma gələn xaricilər, yəni məsləhət üçün iş qurmaq istəyən, tam səmimi deyirəm, birinci növbədə mənə verdikləri suallar, mən bütün işlərimi düz qursam, məhkəmədə haqqımı qoruya bilərəm ya yox. Mən onların heç birinə bəli sözünü deməmişim. Onun üçün ki, bu mümkünsüzdür. Mən indi bu məhkəmələrlə bağlı suallarınızı davam edərsiniz yenə. İcazə versiniz, bir konkret faktı deyək. Buyurun, buyurun. Faktlardan maraqlı. Mən bunu niyə ictimailəşdirirəm? Və niyə bunun üzərinə gedirəm? Niyə gedirəm üzərinə ki, mən Ali Məhkəmənin binasında bu iş üzrə məhkəmə qərar qəbul eləyəndən sonra hakimlər Əsəd Mirzəliyev, İlqar Xələfov, Aslan Kəlbalıyev. Onlara özümü tutub dedim, sizin və bu məhkəmə sisteminin, haif bu binaya, bu məhkəmə sisteminin dəyəri o rüşvətin olan, o işin içində olan rüşvətin miqdarı qədərdir. Və üç hakimdən biri mənə bir kəlmə demədi. Bütün zal da onu dinlədi. Ona görə ki, onlar hamısı gözəl bildi ki, qanunsuz rüşvətli qərar qəbul elədilər. Mən də istəyirəm ki, bunu qoy bütün Azərbaycan bilsin. Qoy Respublikanın rəhbərləri bilsinlər. Məni çəksinlər çarmıxa, amma bunu kişiyanı eləsinlər. Bir qursunlar bir debat, qoy ictimaiyyət iştirak eləsin, mən ortaya qoyum, bilinlərimi sizə qoyacağım sənətləri. Və bu iş üzrə qərar qəbul etmiş hakimlər mənə izah eləsin ki, nə üçün eləyiblər. Osman Kutanoğlu adlı bir türk vətəndaşı Bakı-Sumqayıt yolunda 4 hektar torpaq sahəsi olur icarədə. Azər adlı birinin adına. Başqa bir türk vətəndaşı Hikmət İgitoğlu ilə bağlı. Bunlar arasında bir sövdələşmə imzalayırlar. Ancaq özlərinin arasındadır. Ki, ayrıca Sumqayıtda, yəni qısa məzmunu ki, 650 min dollara 4 hektar torpaq sahəsini satıram Hikmət İgitoğluna və bu torpaqla bilgili tüm sorukluluq və haqlar Hikmət Yigitgölə aiddir. Bundan sonra Azər ilə bağlı hər hansı mənim məsuliyyətim yoxdur. Hikmət də imzalayır, Osman Kutanoğlu da imzalayır. Yəni, bunlar 4 hektar torpaq sahəsini bu müqavilə əsasində verirlər və burada da yazır ki, əgər bunu ödəməyəcəyim təqdirdə 5 daire Hompaş MTK, hası ki Hompaş MTK-nın sahibi Hikmətdir. Mən 650 min ödəməyəcəyim təqdirdə 5 daireni sizə verirəm. 650 min dolları ödəyə bilmir və bundan sonra bunlar öz aralarında notariat qaydada müqavilə bağlayırlar.
ki, notariat qaydasında müqavilə 27 iyul 2007-ci il tarixi müqavilə Paş Prestij MTK ilə, yəni hansının ki, hikmət başçısıdır, bir də Osman Qutanoğlu. Bakı şəhəri Xocalı prospekti 32 ünvanda inşa olunmuş yüksək mərtəbəli binanın A1 blokunun 14-cü mərtəbəsində yerləşən ümumi sahəsi 690 metr olan yaşayış sahəsi Qutanoğlu Osmana satıram və verir Qutanoğlu Osmana. Bu iki dənə, bunlar müqavilə nədir? İki tərəfin iradə forması. İki tərəf iradə formasını bir müqavilə kifayəti idi. Amma bunlar birini öz aralarında deyinirlər, birini notariat qaydadır. Bunu bağladılar. Bir müddət sonra Osman eşidir ki, həmin deyək, Hompaş ikili satışlar var. Gedir ki, öz 5 otağını götürsün mənzilini. Bu adam deyir, vermirəm. Müraciət eləyir mənə, biz müraciət eləyirik məhkəməyə. Ki, məhkəmə qaydasında müqavilələrə əsas götürür, mənzillər Osmana verilsin. Qarşı tərəf məhkəməyə saxta bir müqavilə verir. Ki, güya Osman Qutanoğlu ilə Hompaş MTK arasında, Yigitgöl arasında müqavilə imzalanıb, bu 650 mini alıbdır. Biz bunu məhkəmədə görən kimi, biz deyirik ki, bundan xəbərimiz yoxdur. Məhkəmə xətt ekspertizası təyin edir. 3 iyun 2015-ci il tarix Ədliyyə Nazirliyinin Məhkəmə Ekspertizası Mərkəzi rəy verir ki, buradakı imza saxtalaşdırılıbdır. Hətta? Bəli, imza saxtalaşdırılıbdır. Bunu qoyuruq qırağa. Proses gedir, məhkəmə dövrü, işə baxır Xətai rayonunda Səadət Səlimova. Niyə vurğuluyuram Xətai rayonu? Xətai rayon məhkəməsinin sədri Nazim Tağıyevdir. Nazim Tağıyevlə Ramiz Rızaev vaxtı ilə Respublika prokurorunda işləyiblər. Nazim Tağıyevin Ramiz Rızaev işçisi olubdu. Sonra Nazim Tağıyevi işdən kənarlaşdırdılar. Ramiz Rızaev Ali Məhkəmənin sədri olan kimi Nazim Tağıyevi gətirdi aparat rəhbəri, oradan da göndərdi Nərmanova məhkəmə sədri və oradan da Xətaiyə. Nazim Tağıyev istədiyini eləyir və Ramiz Rızaev də onu qüvvədə saxlayır. Məhkəmədə Xətaidə Səadət Səlimova baxır, biz bütün məhkəmədə tələblərimizi deyirik nədir və torpaq sahəsi ilə bağlı bizim xəbərimiz yoxdur, rayon məhkəməsi öz araşdırma aparır və bəlli olur ki, həmin o hikmət, kim ki bizdən o 4 hektar torpaq sahəsini alıbdır, onu 28 avqust 2014-cü ildə MC-yi MMC-yə satıbdır. Yəni, bizdən aldığı torpağı bu adam satıb da başqasına. Məhkəmə dövrü... Nə torpaq var, nə pul? Məhkəmə dövrü Səadət xanım qarşı tərəfin vəkilinə dəfələrlə dedi ki, burada bax İsmailov çıxış edir, sənətləri qoru ortaya, sən niyə boş-boş danışırsan? Mən məhkəmə iki gündən sonra qərar elan eləsiydi, mənə aydın olduğuna görə ki, məhkəmənin də mövqeyi bəlli, sənətlər də bəlli, gəlmədim. Məhkəmə qərar qəbul eləyir ki, bu müqavilə ləğv olunsun, bizim müqavilə. Qarşı tərəfin iddiası təmin olunsun. Yəni, qarşı tərəf də biz məhkəməyə müraciət eləyəndə, Hompaş hikmətdə müraciət eləmişdi ki, müqavilələr ləğv olunsun. Biz müraciət elədik apellasiya məhkəməsi. Artıq mən bildiyimə görə ki, burada rüşvət mexanizmi işə düşüb, ona görə ki, bu siyasi iş deyil ki, deyəsən sifarişdir. Burada ancaq rüşvətin özdə... Amma aralarında adam da ola bilər, kimsə böyük bir adam... Özü də küllü miqdarda rüşvətdən söhbət gedir. Mən başa düşdüm ki, artıq rayon məhkəməsində pulla bunu həll etdilər. Apellyasiya məhkəməsində İman Mağıyevin özünü xəbərdar etmişəm. Ki, mən sizdən xahiş edirəm, orada belə bir iş var. 100% qanunu pozub, rüşvətin hesabına qanunsuz qərar qəbul ediblər. Bu işdə diqqətli olun. Gəlmiş işə baxırdı Mədinə xanım Bağırova, apellyasiya məhkəməsində. Yenə eyni cür araşdırmalar getdi. Yenə mən çıxış edirəm, məhkəmə heyəti razılaşır. Sonra qərar amma başa düşür. Qarşı tərəfə sual verir, qarşı tərəf başlanğıcda eyni suala bir cavab verir, yarım saat sonra başqa cavab verir qarşı tərəfin vəkili. Ona görə ki, yalana eyni cür cavab vermək mümkün deyil. Və bunu məhkəmədə hakimlər də vurğuluyurlar. Keçsən sözün başınla əvvəli bir-birinə uyğun gəlmir.
Axır son çıxış olanda, mən indi çıxış edirəm, məni də hakimlər Mədinə Bağırova, Məmməd Məmmədov və Saqi Məmmədov. Yəqin bunlar da eşidirlər məni. Mən son çıxışdan dedim ki, mən hörmətli məhkəmə təşəkkür edirəm, ədalətli belə ətraflı araşdırma apardınız. Amma mən məhkəmənin ədalətli qərar qəbul edəcəyinə inanmıram. Niyə? Ona görə ki, sizi kimi də tam ortaya qəbul edib, haqqı görüb, başqa qərar qəbul edən rayon məhkəməsini gördüm. Orada bir polemika da oldu ki, o biri vəkilə irad tutdular ki, sən biraz özün, yəni savadlı apar, çıxına fikir ver. Mən onda replik ilə dedim ki, hörmətli məhkəmə, nə qədər ki o vəkil bu prosesi udacaqdı, demək o məndən savadlıdır. Və əmin deyiləm ki, bu məhkəmənin də vəkil udmayacaqdır. Getdi, gəldi, yenə həmin qərar qəbul olundu. Ali məhkəməyə müraciət elədim və Ramiz Rzayevin bilməsi üçün baş verənləri burada söylədiyim kimi ona da çatdırılmasını xahiş etmişəm. Və gəlmiş ki, Ali məhkəmə də eyni qanunu qəbul edib. Bundan sonra hansı məhkəmə hakimiyyətindən danışmaq olar? Yaxşı, deyən məhkəmə qərar qəbul edir, özü də qarşı tərəf bu torpağın 4 hektarın alınmasını. Yəni, o ki, saxta birinci müqavilə verdilər, gördülər ki, bu alınmadı. Məhkəmə ekspertizası rəy verdi ki, bu müqavilə saxtadır. Görünür, orada əlləri çatmayıbdır. Ondan sonra qarşı tərəf torpağın verilməsini imtina etmirlər ki, bəli, torpaq alıblar. Məhkəmə araşdırması da göstərir ki, torpaq hələ satıblar. Kimin ki adını olub torpaq, ikisi də əcnəbi vətəndaş olduğuna görə Azər Qərifli adlı bir adamın adını olubdur. Hı-hı. Həmin adam da deyir ki, torpaq Osmanın idi. Osman sonra Hikmətlə mən tanış elədim, dedi sənədləri ver hamısını Hikmətə. Bugündən sonra Hikmət nə deyəcək, onu eləyərsən. Bir müddət sonra da Hikmət gəldi, mən torpağı satdım. Hikmətin dediyi adımın adına keçirtmişəm. Neçəyə satılıb, nəyə satılıb, xəbərim yoxdur. Yaxşı, indi məhkəmə, sən müqaviləni ləğv eləyirsən ki, qanunsuzdur. Hansısa indi yalan əqddir. Yalan əqddir, nə deməkdir? Yəni, mən sizi aldadıb, sizi əmlakı ələ keçirmək üçün başqa bir müqavilə bağlayıram. Siz isə etiraf edirsiniz ki, bu 4 hektar torpaq məndədir. Əgər bu müqavilə hansısa qanunun tələblərinə uyğun deyilsə də, sən bu müqaviləni ləğv edirsənsə də, axı sən onda torpağı da qaytar geri mənə, tərəfləri eyni vəziyyətə gətir. Niyə bunu eləmirsən? Aydındır, Aslan bəy. Bu bir iş deyil. Mən bunu öz də kəndəm... Mən onu demək istəyirdim ki, bu sadəcə bir misaldır. Mənim öz təşəbbüsümlə oldu ki, mən sizə müraciət elədim. Ona görə ki, mən uzun müddət hakim, məhkəmə sədri işləmiş bir şəxs kimi sizə deyirəm ki, Azərbaycan məhkəmələri həmişə problemli olubdur. Həmişə problemli. Amma bu dərəcədə deyil. Bugünkü qədər dərəbəylik heç vaxt məhkəmələrdə olmayıbdır. Və heç kim, heç kimin kitabına baxmır. Mən sizə əmin eləyirəm, bu günlərin vəkillər var ki, ortada olan o dəllal vəkillər, siz onların pulunu verin, istənilən adamın gedin mənzilini əlindən alın məhkəmə qaydasında. Yeri gəlmişən, ad çəkilən insanların hər hansı bir Aslan bəyin dediklərinə bir iradı, bir narazılığı varsa, Aslan bəy çox ciddi ittihamlar səsləndirdi, əgər narazılığı varsa buyurub gəlib öz fikirlərini səsləndirə bilər. Sadəcə Aslan bəy məhkəmə sisteminin necə işləməsi ilə bağlı bir misal çəkdi. Sadəcə bir misal. Mən əminəm ki, Azərbaycanda hər hansı bir vəkili danışdırsam, onlarla belə məhkəmə sistemi barəsində misallar çəkə bilərlər. Yeri gəlmişən, onu da deyək ki, siz toxundunuz. Böhrandan çıxış yolu üçün birinci növbədə məhkəmə sisteminin düzgün qurulması lazımdır. Siz özünüz də misal çəkdiniz. Ölkəyə gələn bütün investorlar Azərbaycanda, ümumiyyətlə bütün ölkələrdə məhkəmə sisteminə ilk növbədə maraqlanırlar. Çünki məhkəmə sistemi ölkənin təməl prinsiplərindən biridir. Hansı ki ölkədə məhkəmə sistemi işləmir, o ölkənin sonu böhrana gedir və addım-addım yaxınlaşır. Buyurun. Kamran bəy, mən bir şey deyim də, mən hüquq mühafizə orqanlarının bütün rəhbərlərinin hamısını tanıyıram şəxsən. Ona görə ki əksəriyyəti ilə bir yerdə işləmişik. Bəli. Ramiz Rzayevlə də o cümlədə, biz eyni dövrdə işləmişik. Bu adamın ümumiyyətlə mülkü hüquqdan anlayışı yoxdur. Mülkü hüquq nədir, bu adam bilmir. Heç cinayət hüququnu da düzəməlli bilməyib, prokurorluqda işlədiyi dövrə. Kimə deyilsə ki, o vaxt
Ramiz Rızaev Ali Məhkəmənin sədri ola bilər. Mən sizə tam səmimi deyirəm. Deyərdilər ki, sən ağlın üstündə deyil. Yəni, heç, yəni bir vəzifədə oturan adamın savadı, təcrübəsi buna imkan verməlidir. Ancaq savadı, təcrübəsi olan adam öz yerinə layiq olan adam o vəzifənin dəyərini bilər. Yoxsa günlərim, indi vaxtı ilə olubdur, Allah rəhmət eləsin, səhv edirəmsə, Abdullah İbrahimov, Abdullah Qacıyev, Şahil Məhkəmənin sədri. Məsələn, bugün də onun haqqında hamı hörmətlə danışır. Hamı. Amma mən sizə əmin eləyirəm. Vaxt gələcək Azərbaycanın ən qara günləri kimi, deyəcəklər ki, bir vaxt var idi ki, Ramiz Rızaev Ali Məhkəmənin sədri idi. Yer gəlmişəm, bu məsələyə Prezident İlham Əliyev də toxunmuşdu ki, ölkə investisiyaların cəlb olunması ilə bağlı. Bu məhkəmə sistemi ilə bağlı mən sizə əmin eləyirəm. Və mən Azərbaycanın indi kifayət qədər məni Azərbaycandan da, Azərbaycandan dışarıda da tanıyırlar. Və çoxlu adamlar mənə müraciət eləyəndə mən görürəm ki, onların sualı nə olur? Hamının birinci sualı ki, biz bütün işlərimizi qanunu qursaq, məhkəmədə oda bilərik ya, yox. Tam sizə əmin eləyirəm ki, yox. Yəni, bu mümkün deyil. Mən, yəni, eyni işdir. Bu dəqiqə bəyək dediyimi mən sizə yəni, havadan demədim ki, siz o dəllal vəkilləri tapın, pulunu verin, istənilən adamın evini əlindən alsın. Möhbət adlı bir xanım bu yaxınlarda mənə müraciət edir. Çox qısa vaxtınız. Bir ortada dəllallar var, Bakıda özü də tək bu deyil, bir çox adamın başına oyunları gətirirlər. Bilirlər ki, bunun bankda borcu var, deyir, gəl mən səni bağlayayım. Bağlayıb borç verirəm, amma mənə deyək 3%-dən, 5%-dən 6 aydan sonra verərsən. Qarant, təminat kimi deyir evi alqı satqı ilə keçirməyim adıma. Həmin o Möhbət xanımın Hüseyin Cavid küçəsində 200 min manatlıq, dollarlıq deyək, evini 30 min manata adına keçirirlər, sonra onu götürürlər dərhal bir ilin içində 5-6 adama satırlar və həmin adamı oradan çıxardırlar. Bu dəqiqə həmin o Möhbət adlı xanım küçədədir. Məhkəmələrin əlində nə eləyiblər hamısı? Məhkəmədə həmin xanım bar-bar bağırır ki, mən bunu evi satmamışam. Bir, ikinci də 30 minə Hüseyin Cavid küçəsində 3 otaqlı mənzili satmaq olarmı? Aldadılıb. Aldadılıb. Məhkəmədə onu bilə-bilə qanlı don geyindirir. Pulunu ver bildiyin elə. Mən bir, yəni bir deyim var bilirsiniz də ki, Azərbaycan məhkəmələrində haqqı ədaləti almaq çox asandır. Pulunu ver, haqqını al. Bir Azərbaycan məhkəmələrinin əsl dəyəri budur. Yeri gəlmişim, bütün məhkəmə instansiyalarını keçən şikayətçilər də məcbur qalırlar Avropa Məhkəməsində, Avropa İnsan Haqları Məhkəməsində müraciət edirlər və Azərbaycandan xeyli şikayətlər gedir ora və orada da qərarlar çıxdıqda həm Azərbaycan hökuməti olaraq cərimə ödəməli olur hökumət və eyni zamanda da bu ölkənin imici üçün çox pis belə deyək. Kamran müəllim, imicdən başqa, məsələn bu iş üzrə mən vəkiləm. Yəni, mən bu işin sahibi deyiləm. Mən bilmirəm, mən bu işin sahibi olsam nə qayrardım. Amma tam səmini deyirəm, bu iş üzrə qərar təxminən 5-6 gündür qəbul olunubdur. Mən 5-6 gündür özümə rahatlıq tapamıram. Mən sanki məni belə şəxsən təhqir eləyiblər. Mən bilirəm, ağa qara deyirsiniz. Hər şeydə bir əndazə olmalıdır. Əndazəni bu qədər aşmaq olmaz. Bu qədər məhkəmə sistemini alverə döndərmək olmaz. Mən yenə deyirəm, dönə-dönə, dəfələrlə demişəm, hayf bu ali məhkəməyə ki, ordu adamlar oturur. Çox hayf. Ona görə ki, mən dünyanın bütün demək olar aparıcı ölkələrinin ali məhkəmələrində olmuşam. Belə möhtəşəm bina heç arda yoxdur. Amma hayf o biliyə ki, öz murdar əməlləri ilə o binanı da murdarlayırlar. Təşəkkürümü bildirəm, Aslan bəy. Gəldiyiniz üçün və eyni zamanda sualları cavablandırdığınız üçün və maraqlı faktlar açıqladığınız üçün qonağımız hüquqşünas Aslan İsmailov idi. Ümid edirik ki, Aslan bəyin verdiyi mesajlar yerinə çatacaq və məhkəmə sistemi ilə bağlı uğurlu islahatlar həyata keçiriləcək və bu hamımız üçün, elə ölkə üçün də vacib məsələdir. Təşəkkürümü bildirəm bir daha. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.